kapılan sümüklər əfsanənin uşağınındı mı? Minanı bilmirəm, özüm də bilmirəm. Onun nənəsi Solmaz niyə studiyaya gəlmədi? Onlar vaizəh vurdu, dedi ki, uşağı verəcəklər. Əfsanənin həkimi nələri etiraf elədi? Xəstə nisbi yaxşılaşma ilə evə buraxılmışdır. 25 il əvvəl uşağından imtina edən ata. O mənim bütün ömrümdür, 25 ilimi sərf eləmişəm. Qubanın kəndində yaşayan Elmar tapılacaqmı? Mən indi onu axtarıram ki, nə vaxtsa gözüm yumlandı, insafa gəlib dayaq duram. Şəmsəddin doğma valideynlərinə qovuşacaqmı? Bugün 15:55-də sən axtarıram da.